gedir bu qatar? Gecənin bağrını yara-yara. Yoxsa bu dünyadan xəbərsiz, ətərsiz gedir? Yükündən xəbərsiz, yükü ondan xəbərsiz. Yükünün ağırlığından mı bu qatarın bağırtısı? Tanrım deyə tanrımızdan asılmaz. Tanrımız da bu qatarı saxlamaz. Hara gedir İravandan el alıb yol gedən qatar? O xalqın taliyini hara aparır? (1948-1953-cü illər) Rus-Sovet İmperiyasının qərarı ilə Qərbi Azərbaycanların deportasiyası. Bu qərar bəlkə də tarixdə ən amansız, bəşəri cinayət idi. 150 mindən çox Azərbaycan türkləri öz ata-baba yurdlarından, öz doğma torpaqlarından çıxarıb, yük qatarlarında gətirib suyu içilməz, otu göyərməz səhralıqlara töküblər. 10 minlərlə körpə uşaq, ahıl qoca susuzluqdan, aclıqdan, müxtəlif xəstəliklərdən həlak olublar. Bu vəhşilik idi, bu faşistlik idi, bu soyqırım idi. Salyanın Yeli Unxanlı kəndi ilə yaxından tanış oluruq. Hələ də hərbi düşərgənin qalıqları qalmaqdadır. O illərin ən dəhşətli hadisələrindən biri də burada Yeddi Təpənin yaramasıdır. Hal-hazırda durduğumuz bir təpədə bizim kəndimizdə 7 dənədir. 7 təpə də deyil. Bu kəndlərin hamısının altı insan sümükləri ilə dolu. Bir, iki lapatka boyu qazmırsan, ancaq insan sümükləri çıxır, cəsədlər çıxır. Vaxtı ilə bura hərbi düşərgə olub. Rusiyadan, başqa ölkələrdən bura sürgün olub. Bizdə necə ki Sibirə sürgün ediblər, o hissələrində qocaların danışdığına görə bura sürgün ediblər. Faktlar da var. Onlar burada işləyirmişlər sahələrdə, kanalları əllə qazırmışlar. Burada demək, bunlar güclü xəstəlik olub. Necə qırılıblarsa, bunları at arabalarla daşıyıb, töküb, üstünə ancaq torpaq vermişlər. Belə-belə bu 7 dənə təpə yaranıb. Həmən o təpələrdə hamısının altı insan cəsədləri. Hal-hazırda hansını asırıqsa, gəlib bir dəfə Space TV-dən gəlib çəkmişdilər, liderdən gəlib çəkmişdilər. Demək, bizim böyüklərimiz, valideynlərimiz 49-cu ildə gəlib bizim valideynlər bu kəndə. Camaatı gətirib hamısını boşaldılar. Burada əsirlər yaşayan barak deyirdilər. Boş damlar idi, uzun damlara. Və 3 dənə 2 mərtəbə zabit evləri var idi. Demək, 4 dənə də yerdən yeni ofisiyer evləri. Onların ikisi durur, 2 mərtəbənin də biri durur, sizə göstərəcəm. Onlar hamısı boşalıb, boş vəziyyətdə qalıbmış bizim camaat gələndə. Kompakt demək, camaatı gətirib bizim camaatın hamısını bax boşaldıblar bura. Su yox, yaşayış yox, ev yox, şərait yox. Bizim camaat burada çox qırılır, vəziyyət çəkib. 1948-53-cü illərin yaraları unudulmayıb. Unudula da bilməz. Bugün Yeni Uluxanlıda neçə nəsil dəyişsə də, hər kəs öz ata-baba yurdlarına dönəcəklərinə inanmadılar. Bizdə Qərbi Azərbaycan icması yaranmışdır. Bu icmanın burada yaranmağına baxmayaraq, Uluxanlı adının burada əbədiləşdirilməsinə baxmayaraq, bizim qəlbimiz yenə öz dədə-baba torpaqlarımızdadır. Və biz inanırıq ki, tezliklə o torpaqlara biz qayıdacaq və mütləq qayıtmalıyıq. Qayıdıb öz dədə-baba torpaqlarımızda yaşamalıyıq. Çünki bizim ata-babalarımız o torpaqlarda uyuyur. Bizim qəlbimiz orayla döyülür. Əcdadlarımız oradadır.